Tamaşaçıların nəzərinə çatdırım ki, bizim çoxsaylı tamaşaçılar tərəfindən izlənilən yeni qorxulu komediyamız olan Cin Atı filmimiz Özbəkistanda, Taşkent şəhərində göstərildi. Biz oraya getdik, möhtəşəm bir qala gecə keçirildi. Oraya dəvət edən bütün şəxslərə, başda Samir Abbasova, öz sonsuz təşəkkürümüzü bildiririk. Hər şey üçün çox-çox təşəkkürlər və həmin gündən özəl bir xatirə, özəl bir sujet sizin üçün gəlsin. Cin Atı qorxulu komediya filminin növbəti qala gecəsi Özbəkistanın Taşkent şəhərində Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzində keçirilib. Təqdimat Mərkəzinin direktoru Samir Abbasovun dəvəti və dəstəyi ilə baş tutub. Cin adlı bir Azərbaycan şükür olsun sizə təqdim edirik. Hüseyin Cavidin həyat yoldaşı Müşkün Aslanın obrazını yaradan məhz bizim Dilarə xanım Əliyevadır. Filmin ssenaristi Fariz Əliyevin. Biz də kino adamıyıq, biz də belə şeylərdən xoşbəxt oluruq. Biz çox çalışacağıq ki, gələcəkdə də, nəinki Daşkənddə, Özbəkistan başqa şəhərlərində də gələcəkdə istehsal edəcəyimiz Azərbaycan filmlərini bir yerdə izləyək. Baş rollardan əməkdar artist Dilarə Əliyevanın. Heç bir şey görə bilmədiyi işləri sevgi görə bilir və bizi də o gün bura məhz o sevgi dağıtıb gətirib ki, biz bunu həm sizə yaşadaq, həm də sizin tərəfinizdə yaşayaq. Və aktrisa Nərmin Xan Kişiyevanın qatıldığı tədbirdə Taşkənddə yaşayan Azərbaycanlılarla yanaşı yerli tamaşaçılar da iştirak edir. Çox gözəl və həyəcanlı duyğular yaşayıram, çünki filmdə aktrisa olaraq ilk rolumdur və filmimiz ölkədən kənar təqdim olunur. Ümid edirəm ki, bu film başqa ölkələrdə də təqdim olunar. Hamılıqla birlikdə filmə baxış keçirilib. Taşkent tamaşaçıları tərəfindən də anışlaqla qarşılanıb, alqışla izlənilib. Qala gecəsinə qatılan hər kəs üzündə məmnuniyyət hissi ilə oradan ayrılıb.